ətir artıq bizim gündəlik istifadə edəcəyimiz bir aksesuara çevrilib. Amma bəzən deyirik ki, bir ətiri alan zaman bir çoxlarımız gedir, ətirin əsli olmadan belə çox ucuz və keyfiyyətsiz ətirlər alır. Bu baxımdan sizə çox gözəl bir dostumu artıq illərdir bu məkanla, mən dostluq edirəm, bu məkandan başqa heç bir digər məkandan ətir ümumiyyətlə əldə etmirəm. Səbəb isə ondan ibarətdir ki, istədiyim hər bir ətir məhz elə burada, El Parfümdədir. İllərdir sevdiyim, aşiq olduğum qoxunun həqiqətən də cibimə uyğun qiymətə yalnız bu məkandan əldə edə bilərəm. Əminəm ki, bu ətri sevənlər çoxdur. Malivizar xanımlarımızın özəlliyini əks etdirən, içərisində həqiqətən də qızıl olan özəl bir ətir. Rut Show biznesinin və hər kəsin sevdiyi özəl bir ətir varsa, Kaşmir. Bax, bu ətri də əslini buradan əldə edə bilərsiniz. Yeganə ətir mağazan varsa, o da El Parfümdür. Bəs sizin?